YouTube kanalımıza abone olun. Sumqayıtda gənc oğlan qətlə yetirilib. Hadisə ötən gecə saatlarında Sumqayıt şəhərinin 5-ci mikrorayon ərazisində baş verib. İki nəfər arasında düşən mübahisə ölümlə nəticələnib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Araşdırma zamanı məlum olub ki, Sumqayıt şəhər 13-cü mikrorayon sakini 27 yaşlı Tural Abdulov mübahisə etdiyi şəxs tərəfindən bir neçə bıçaq zərbəsi ilə öldürülüb. Bıçaq ürək nahiyəsinə nüfuz etdiyindən onun həyatını qurtarmaq mümkün olmayıb. Mərhumun meydi adiyyatı üzrə təhvil verilib. Qətli törədən şəxs saxlanılaraq istinaqa təhvil verilib. Faktla bağlı araşdırma aparılır.